Şeir ey pul qismət axir. Salsan məni bir yada yerim var gözüm üstə, Pişvazivə şövq ilə sürünəm üzüm üstə. İnsan kimi bir mən də otururam dizim üstə. Manedir bu şəlvar oturum çömbəlim ey pul, var əngəlim ey pul. Əzbəs ki firdux tökülür baş qulağımdan, məclisdə cəmaət çəkinir əl əyağımdan. Boz-boz baxır xəlq keçəndə qabağımdan. Oldu mənə bu ömr əzab əlim ey pul, kam dilim ey pul. Get xidmət elə, qoy buğu bəy yaxşı kökəlsin. Versin tüməni bir qırana avdı yekəlsin. İçsin, yesin, israf eləsin, qarnı dikəlsin. Mən mədə uşaq tək saralım işşilim ey pul, axər ölüm ey pul. Müddətdir kərimini salıbsan nəzərindən. Heç bir xəbərin yoxdur bu şuridə sərindən. Qurbanın olum, kəsmə əlaqə nökərindən. Qoyma ola mazi kimi müstəqbəlim ey pul, arxam elim ey pul. Hər dərdə dəvasən, bimara şəfasən, əmma mən izarə bimehr və vəfasən.